Kanalımıza müraciət edən Qazaxıstanın Almata şəhərində yaşayan Leyla Lazova nəvəsi İsrafil Qəribovun bazar ertəsinə qədər əməliyyat edilməli olduğunu bildirir. Belə ki, İsrafil Qəribov sünnət edildikdən sonra onda problemlər yaranmağa başlayıb. Leyla Lazova bütün xalqdan yardım istəyir. Təfərrüatlar video müraciətdə. Əziz və hörmətli bütün Azərbaycan xalqıma, Türk dünyasına müraciət eləyirəm, xahiş edirəm. Çox-çox sizdən xahiş edirəm, kömək edin bizim bu balamıza. Biz belə evdə yaşayırıq, kirədə yaşayırıq, çox çətin vəziyyətdə. Işığımızı da söndürüblər. Yaşamağa yerimiz yoxdur. Əlimdə balalarımla, xəstə balalarımla çox pis vəziyyətdə qalmışıq. Oğlumun ruhu xəstədir. Küçədə gəldiyi yerdə insanlar dururdular, oğlanlar dururdu, bilmirəm nə halda. Onun bütün başına təhvizat vurub. Pis hala salıblar, oğlunun ruhu xəstədir. Bu da mənim balam, nəvəmdir. Bu bizim uşaqdır. Buna sünnət eləmişik. Sünnət eləyəndən sonra həkim eləyə bilməyib yaxşı. Bilmədik ki, elə həkim olacaqdı. Burada Qazaxıstan ölkəsində yaşayırıq, Almata şəhərində. Sünnət eləyəndən sonra indi uşaq bayra çıxa bilmir. Həkim dedi ki, tezliklə lazımdır. Nədir, müalicə eləmək, operasiya eləmək lazımdır, əməliyyat. Birinci günə kimi bizim vaxtımız var. Haradasa analizlərin azından bir yerdə, həm də mən özüm onun yanında yatıb ona xəstəxanada baxmalıyam. Mən də analizlər keçməliyəm, hamısı bir yerdə, haradasa 500 dollar eləyir. Çox xahiş edirəm bütün Azərbaycan xalqından, bütün Türk dünyasından, bütün insanlardan bizə kömək edin. Yoxsa ki, bizim bu uşağın həkim dedi ki, tezliklə müalicə eləməsəniz, əməliyyat eləməsəniz, uşağın böyrəkləri dayana bilər. Ona görə ki, bayra çıxa bilmir. Zorla, zorla, damcı-damcı çox ağır verə-verə uşaq çox zülüm çəkir. Xəstəxanaya da həkimlərə bilirsiniz, hər yerə lazımdır ki, pul vermək onsuz heç cür olmur. Çox-çox xahiş edirik. Allah sizdən razı olsun. Kim ki, mənə Azərbaycan xanımına, bizim də evimizdə kişi qaylaqları bu saat yoxdur, yoldaşım rəhmətə gedib, atam, anam da rəhmətə gedib, heç kim yoxdur bu tərəflərdə ki, bizə kömək etsinlər. Hamıdan xahiş edirəm, müraciət edirəm, bizə kömək olun. Allah sizdən razı olsun. Nə qədər siz bizə kömək edərsiniz, Allah o qədər də sizə 100 qat artıq bərəkət versin.